Bismillahir Rahmanir Rahim. Muharram ayı matəm ayı olmaqla yanaşı, əza ayı olmaqla yanaşı, həm də bizlərə dərslərlə, ibrətlərlə dolu olan aydır. Bəhsimiz bunun barəsində olacaq. İmaməsinə göz yaşı tökmək lazımdır. Ağlamaq lazımdır. Matəm saxlamaq lazımdır. Amma sual olunur. Görəsən İmam Hüseyn onun matəminə yığışanları Onun üçün əzaz saxlayanları necə görmək istəirdi? İmam əs-sən bizi necə görmək istərdi? İmam əs-sən bizi necə misaluman, necə həqiqi mömin olduğumuzu görmək istəyirsə, biz onun hikmətli kalamlarından onları başa düşə bilərik. 1-ci İmam Hüseyn əs-salam bizi görmək istədiyi həyatda Allahın razılığını qazanıb onunla yaşamaqdır. İnsanlar ya Allahın razılığı ilə yaşayır ya da Allahın narazılığı ilə yaşayır. Biz həyatda çalışmalıyıq. Nə iş gördürsək görək, Allah bizdən razı qalsın. Amma bəziləri həyatda Allahın razılığı yox, cəmaatın razılığını düşünür. Ya bəzən ailəsi, bəzən dostu, bəzən ətrafı, bəzən qohumu, görəsən mənə nə deyərlər? Allahın sözü, Allahın razılığı hamısından üstündür. Həyatda elə yaşamaq lazımdır ki, Allah razı qalsın. Bəziləri hamısını razı salır. Allahı narazı salır. Heç kəs məndən inciməsin. Hamısını yola verim. Hamısı məndən razı qalsın. Amma nəticədə uca yaradanı, ona nemət verəni, həyatı ölümü əlində olan Allahı narazı salır. İmam Hüseyn əleyhissalam öz hikmətli kalamında belə deyir. Hər kəs Allahın razılığını ardıcıl olsa və cəmaat buna görə ondan incisə narazı qalsa Allah Taala cəmaatın işini ona kifayət edər. Cəmaatla bağlı məsələsini Allah həll edər. Allahçı gördü bəndəsi onun razılığı üçün çalışır və cəmaatın narazılığı ondan var. Nəyə görə cəmaat narazıdır? Çünki Allahı o özündən razı salmışdır. İman bunu ki narahat olmasın. Allah cəmaatın işini öz öhdəsindən götürər. Cəmaatla bağlı məsələni Allah həll edib aradan götürəcək. Hətta hər kəs cemaatin razılığını ardıcıl olsa, bunun üçün çalışsa və Allahın qəzəbini qazansa, nəticədə Allahın qəzəbinə düşər olsa, Allah Taala onu cemaatin ixtiyarına qoyar. Mə adam ki, çalışırdın cəmat səndən razı qalsın, mən Allahı özünə narazı salırdın, cəmatı əsən e, özü də Allah cəmaatin ixtiyarına verəcək. İmam Əs-salam çarbalada öz həyatında bunu bizə göstərdi. Narazı qaldı ondan kimlər? Zalimlər, yezirlər. Narazı qaldı bəzi vəzifəllər. Narazı qaldı hətta bəzi sahabələr, narazı qaldı bəzi Kufə əhli. Amma İmam Hüseyn əleyhissəlam həyatda Allahı razı saldı. O qədər üstün bir razılıq ki, Karbalada kölpə südəmər Əli Əsxərin belə verəndən sonra Allaha dediyi budur ki, Allah sən razı qaldın. Bu qurbanlığı qəbul elə və özü də qətilgahda son anda rezan bi qadaiq razıyam sən qazana sən razı qal əgər sən razısansa yezid ətrafı cemaat kim nə deyirdisən həyatda allah onlardan razı qalsın allah bizləri allahın razılığını qazananlardan qərar versin